Millət vəkili Urmu gölündə vəziyyətin daha da pisləşdiyini və bölgədə kənd təsərrüfatının məhv olmaq üzrə olduğunu açıqlayıb. Millət vəkilinin fikrincə, Urmu gölünü qurtarmaq üçün ən yaxşı iş Urmu gölünü canlandırma mərkəzini ləğv etmək və Qərbi Azərbaycan əyalətinin işlərini vali və əyalətin məntəqə su idarəsinin rəhbərliyinə tapşırmaqdır. Canlandırma mərkəzinin yaradılmasından sonra Urmu gölündə suyun səviyyəsi 17 sm aşağı düşüb, baxmayaraq ki, bəziləri göldə vəziyyətin yaxşılaşdığını iddia edir. Lakin gölün günü gündən quruduğu göz qabağındadır. Qazipur deyib ki, Urmu gölünü canlandırma mərkəzi gölü bərpa etmək üçün ətraf kəndlərdə 3000 su quyusunu ləğv edib. Nəticədə işsizlər ordusuna daha 1 milyon nəfər əlavə olunub. Bölgədə suya bağlı olan heyvandarlıq və kənd təsərrüfatı sıradan çıxarılıb. Bütün bunların müqabilində göldə də vəziyyət yaxşılaşmayıb. Əksinə, mərkəzin yanlış fəaliyyəti ucbatından yatırımçılar Qərbi Azərbaycandan uzaqlaşıb.